Mən də hamınızı salamlayıram. Şamax şəhərində 10 saat məktəbin informatika bölməsiyəm. Sizinlə bir kursda olmalı, doğrudan çox gözəldir. Sərtlə işlərə baxıram, axıda deyirəm, ən zəif bəlkə iş məndə olacaq. Təkrar da olsa. Birinci bunu izah edəyim ki, müəllimə qeyd eləmiş ki, qoyduğu şəkillərin əlaqəsi olmalıdır. Yəni, birinci slaytda adımı yazmışam, göyərçilər qeyd eləmişəm ki, yəni informasiya ötürməkdə biz burada informasiya mübadiləsi edirik. Ona görə bu şəkili qoymuşam. Mənim götürdüyüm mövzu əyləncəli məsələlərdir. Ştorka hazırlamışam, əyləncəli məsələlərdir də hər qrupdan bir nümayəndə gəlir və ştorkanı quratmaqla... Bunu fırlatmaqla, oxun ucu hansı tərəfə düşsə, həmin tapşırığı yerinə yetirməlidir. Burada tapşırıqlarımızda birinci hədiyyəli sualımız var. Əgər düşsə, həmin suala cavab versə... Sualımıza cavab verir, əgər suala cavab versə, hədiyyəsini qazanacaq. Yox, əgər... bizim qatar şəkilimiz ardından işlə, mən burada bir dənə link yerləşdirmişəm. İnternet yox. Yəni, puzzle-ı düzəltmək üçün webki alətindən istifadə etmişəm. Açıldı. İstifadə. Yəni, həmin puzzle-ı yığmaq üçün eyni qatarı çəkilib. Amma onun saniyəsinə görə həmin puzzle-ı yığa bilər. Bundan istifadə edə bilər. Sonra... uşaqların şəkli olan, yəni sual həmin komandaya sualı yoldaşlar, yəni yerdə oturan yoldaşlar verir. Bir də stop düyməsi var, dur, yəni həmin komandanın oyunu başqa bir komandaya keçir. Yəni onun oyunda iştirak eləmək hüququ keçir başqa komandaya. Bu vertikalı düzəltmək üçün indi biz nə etməliyik? İki dənə alət götürmüşəm. Bir çevrə, bir də oxudan istifadə etmişəm. Hər iki aləti biz qruplaşdırırıq. Qruplaşdırandan sonra xüsusiyyətlər panelində Agrenkini bölməsinə keçirik. Agrenkini bölməsində можно переместить ilə можно изменить размер ikisini də net edirik. Bizim çıxanımız hazır. Bundan sonra növbəti tapşırıqda belə bir alətlərdən həndəsi fiqurdan istifadə etmişəm ki, belki burada istifadə, iştirak etmək istəyən var. Bu fiqurların adları kimsə gəlib yaza bilər. Bunlarda hansı fiqurlar? Çalışı verir. Birinci kubdur. Silindir. Pramida. Aha. Öz bucağı. Bunu müəllif etmək üçün... Kub, paralipipid. Silindir, pramida. Cavabı yoxlamaq üçün şəffaflıq alətindən istifadə etmişik. Hər bir aləti seçdikdən sonra... Həmin cavablar onların altında... Növbəti slaytımız isə şagirdlər, yəni həndəsi fiqurlara uyğun olaraq şəkilləri hansı uyğunsa həmin həndəsi fiqurun cərgəsinə yerləşdirməlidir. Bundan sonra müəllimələr qeyd elədi qruplaşdırmaq, yəni şəffaflığı azaldıb çoxaltmaq, orqa müəllimə çox qəşək olunur qeyd elədi. Birinci onu deyəlim ki, ən alt fondakı şəkli asan da olsun deyəndən ekrana gətirilir. Sonra onun üzərinə üstünü örtmək üçün digər şəkil gətirilir. Və həmin şəkili seçib, deyək ki, şəffaflığın artırıb azaltdığıda bizim, belə deyək ki, altdakı şəkilimiz görsənəcək. İlhamə müəllimənin də işində linki əlavə eləmək deməkdir. Linki əlavə etmək üçün bunu seçirik. Seçmək lazımdır.
Postavit, Isılka ve Buz. Burak yerleştirileri. Postavit. Sovetin obyekti gelirleri, hemen obyekti para istinad vermek istiyorsa, hemen obyektimizi seçili. Okey. Okey. Tek mahsul tüpeden dikkatinize göre teşekkür ederim.